Əslində, dünən yayılan video çox təəssüflər olsun ki, bizim ölkənin əsas müzakirə mövzusudur. Sözsüz ki, çox insanlar bu mövzunu müzakirə etmək özünə sığışdırmadı. Bəziləri bunu savadsızlıq, səviyyəsizlik, cəmiyyətin geri düşüncəli olması ilə bağladı. Amma nə edək ki, hazır ki, cəmiyyət sırf bu vəziyyətdədir ki, biz bu mövzunu müzakirə etməliyik. Çünki bugünkü bizim günümüzün əsas hadisəsi budur. Baxmayaraq ki, həmin gün 31 mart. Soyqırım günüdür, amma gəlin bir şey etiraf eləyək ki, həmin günü yandırılan, öldürülən, diri-diri bastırılan azərbaycanlılar bizim müzakirə mövzumuz yox. Məhz üç gəncin soyunaraq içki məclisində gülüşdüyü, dediyi meyxanalar bizim marağımızı daha çox cəlb etdi. Sözsüz, bu mənim məsələyə giriş sözlərimdir, amma gəlin bir şey nəzərə alaq ki, bugün təkcə Bakıda Azərbaycan vətəndaşlarının təxminən yarısını yaşadığı Bakı şəhərində gün ərzində təxminən 20-30 hadisə mən belə düşünürəm ki, baş verir ki, bir oğlan 3 qızla soyunub üzrə oturur və ya bir xanım 3 oğlanı soyundurub qabağında oturur. Bunu əgər belə sadə löv və ya qarşısındakı insanı axmaq bilib bu fikirləri inkar edən varsa, ən azı mən o insana yazıq kimi baxıram. Çünki necə bunu etiraf etməmək olar ki, belə hallar yoxdur. Sadəcə məsələnin kökü ondadır ki, bu niyə ictimailəşdi? Sözsüz ki, orada ola bilər ki, kimsə içib, belə deyək, çəkən adam içib, belə deyək, lori dinlədir, açarını itirib paylaşıb, o da ola bilər. Amma gəlin bir şeyi nəzərə alaq ki, biz niyə bu məsələlərdə maraqlanırıq? Bir, bu üç gəncin, bu üç xanımın bir gün ərzində biz bu qədər müzakirə etdik, qızların evlərdə çəkildiyi şəkil, biri nişanlıdır, biri evdən qaçıb, birini hansısa mələk xanım dediyimiz müğənninin bacısı oğlu bunları tanış edib, bütün detalları öyrəndik, hətta cərimə meydançasına evakuator maşınına gətirilmə şəkillərinə qədər tapdıq. Amma bu günə kimi heç kim, bu qızın timsalında heç bir gəncin problemləri ilə maraqlanmadıq. Mən belə düşünürəm ki, ümumiyyətlə bu problemlərin kökündə bir qədər sosial problemlər dayanır. Çünki məlum məsələdir ki, əgər qarşı tərəfdə bunları çəkən adamın imkanlı adamdırsa, sözsüz ki, burada soyunan, yəni ikinci tərəf, lor dillə desək, boğaz olan tərəf var ki, bunlar iqtisadi cəhətdən, sosial cəhətdən bir qədər aşağı təbəqəli olan insanlardır. Bu üç xanımdan söhbət gedir. Mən düşünürəm ki, bu cür problemləri həll etmək üçün ilk növbədə mən burada ölkənin iş adamlarına, biznesmenlərinə, müəssisə rəhbərlərinə, xəstəxanaların baş həkimlərinə, baş redaktorlara hər kəs səslənirəm ki, gəlin gənclərə, əsasən də Azərbaycanda hüquqi tapdalanmış, qadınların hüquqi tapdalanmış bir cəmiyyətdir. Bu heç kimə sirr deyil. Gəlin biz bu xanımlara, ümumiyyətlə gənc qızlara daha çox iş verək, onlara daha çox maaş verək, onlara daha çox güvənək, onlara seksual obyekt kimi yanaşmayaq. Mən düşünürəm ki, bu problemləri biz həll etsək, nə Gəncədə biri deyir olur, biri deyir Səngəçalıda çəkilir bu video, bu tip videolar ortaya çıxmaz. Bizim bu xanımlar, belə deyək, indi sözsüz ki, dünəndən hər kəs söhür, amma heç kim qarantiyə vermir ki, sabah kimisə evindən 100% və ya nəslindən, familiyasından belə bir qız çıxa bilməz. Yəni, bu fikri heç kim deyə bilməz. Çünki ortada əgər sosial, psixoloji problemlər, iqtisadi problemlər varsa, bu məsələlər sırf bunlar bağlı bir şeylərdir. Yəni, bu cür insanlar hər yerdən çıxmaq ehtimalı var 99%. Ona görə də mən buradan yenidən bütün aidiyyəti orqanlara səsləndirəm ki, əsasən də imkanlı şəxslərə, iş adamlarına səsləndirəm ki, gəlin Azərbaycan xanımlarına bir qədər dəyər verək. Yəni, bir gənc qızın pulu yoxdursa, bu iPhone telefon istəyirsə, Porsche-də gəzmək istəyirsə, eyni zamanda bu cazibədar qızdırsa, biz fikirləşməyək ki, bununla yatıb onun istəyirlərinin qarşılığını buna bu şəkildə verməliyik. Ən azından biz onlara şərait yaratmalıyıq, onların kariyerə qurmağına biz onlara imkan yaratmalıyıq. Bu problemlər həll olarsa, bugün mənim, bizə baxanların, bu videonu like eləyənlərin, müsbət, mənfi rəy yazanların, məni tərifləyən, məni söyənlərinin heç bir evində, qohumundan sabah belə qızlar çıxmaz və onların heç bir ətrafında belə oğlanlar olmaz ki, bu videoları çəkib ictimailəşsin. Bugün əslində mən bu sözləri deməkdən məqsədim budur ki, sözsüz ki, heç kimi ağıl vermək fikrim yoxdur. Sadəcə bu problemləri ictimailəşdirib, problemin kökünə çıxmaq lazımdır. Kökündə mən öz fikrimi dedim. Düşünürəm ki, hər kəs mənimlə insanlar razılaşar. Biz birləşib Azərbaycan xanımlarının hüquqlarını müdafiə edib, gələcəkdə, belə deyək, digər
məsələn Ermənistan kimi porno ulduz kimi ölkəyə, dünyaya məşhur bir sima yox. Məs NASA-ya gedən, NASA-nı kəşf edən bir belə deyək, NASA-da kəşflər aparan bir xanım. Nə bilim, coğrafi kəşflər, tibbdə yeni kəşflər aparan biz xanımlar ortaya çıxarda bilərik. Dünya arenasına çıxardıb sonra onlardan rahat şəkildə fəxr edə bilərik. Mənim dediklərim bu qədər. Düşündüm ki, tənqid edilən yenidən olacaq, amma məncə Azərbaycan xanımını qorumaq lazımdır. Mən bir Azərbaycan kişisi kimi bunu hər kəsin, belə deyək, hər kəsdən xahiş edirəm və ən azından mən düşünürəm ki, hər kəsə bu lazımdır. Yəni, hər kəs istəyir ki, onun ətrafında, qohumunda, qonşusunda daha cəmiyyətə xeyir verən xanımlar olsun. Mənim dediyim variant isə ən mükəmməl variantdır, ən mükəmməl çıxış yoludur. Təşəkkür edirəm diqqətiniz üçün.